Ümumi vəziyyət necədir? Ümumi vəziyyətim yaxşıdır, şükür. Neçə faiz yaxşıdır? Bilmiyorum, 99 faiz yaxşıdır. Siz mənim yanıma ilk dəfə gələndə nə şikayətlərinə gəlmişdiniz? Qorxurdum, ölümdən qorxurdum. Onunla bədənim əsirdi, onunla bilmərsən evdə hirslənirdim, əsəbləşirdim. Belə uşağa, böyüyə hamısına acığımı tökmək istəyirdim. Aha. O indi şükür, onlar yoxdur. Yaxşıdır, sərbəstdən. Yaxşı, başqa nə şikayətləriniz var idi o vaxt gələndə? Ruh düşkünlüyü, evdən çölə çıxmırdım, onunla ağlayırdım pastayla. Heç kim gözümə görüşməsin, deyilə boş evə girib, Elə müayinədə də ağlamışdınız. Ağlamışdınız. Hay-küy olanda təşvişə düşürdünüz, narahat olurdunuz. Ürəyi çox döyünür deyirdim, sinədə sıxıntı var. Hə, sıxıntı olurdu. İndi şükür, bunlar yoxdur, ötəri qalıb. Bu xanım nəyinizdir? Gəlinim. Gəlindir mi? Qaynana nə üçün gəlmişdi mənim yanıma, indi vəziyyətiniz? İndi şükür yaxşıdır. Amma buranın heç qala bilmirdi. Ruh düşkünlüyü var idi. Həyəcanlanırdı, panik ataqda var idi. Sonra elə pis-pisi fikirlər gəlirdi, elə bilirdi ki, nəsə olacaq. İndi amma ümumi şükür, onlar hamısı... İş qabiliyyəti necə idi? Nəsə iş üstə gedə bilmirdi, həyəcanlanırdı, elə bilirdi o işi axıra qədər görməyə bilməyəcək. Amma ümumi şükür, bu özü düşünürdü.